Türkiye'nin Uşak bölgesinde bir binada yangın olub. Unikal.org haber verir ki, zirzəmdə başlayan yangın genişlenerek etrafa katı tüstü bırakıb. Həmin anda bir dikkat seçen məqam qeyd alınıb. Belə ki, evi yanan şəxs oradan başqa dəyərli əşyalar yox, Linda adlı itini çıxarmaq üçün yanan evə girib. Sözücədən it və sahibi yangın söndürənlər tərəfindən xilas edilib. Linda'ya nəfəs alabilməsi üçün reseptor taxılıb.